Heç düşünmüsünüz ki, dünya əhalisinin yalnız 0,9%-ni təşkil edən milyonçuların həyat sırrı nədir? Onları qalan insanlardan üstün edən cəhətlər hansılardır? Necə olub ki, onlar çox kiçik olan bu faizi təşkil edib? Məşhur Yunan filosofu Aristotelə görə, əldə etdiklərimizin 95% verdiklerimizin nəticələridir. Bugünkü videoda zəngin və uğurlu insanların günlük həyat verdiklerindən bəhs edəcəyik. Həyatda bəzi insanları digərlərindən daha uğurlu edən ən önəmli faktorlardan biri də vərdişlərdir. Zəngin insanların başqalarından daha uğurlu olması yazısı və araşdırmacı olan Thomas Corley'in böyük marağına səbəb olmuşdu. Onların bu uğurunun səbəbini öyrənmək istəyən Corley düz 5 il boyunca 177 milyonçu üzərində bu mövzuda araşdırma aparır və sonda zəngin insanların günlük həyatındakı vərdişləri haqda bir kitab yazır. Bu kitabda onun sözlərinə görə, araşdırmam zamanı onu kəşf etdim ki, vərdişlərimiz həyatımızda uğurlu və ya uğursuz olmağımızı təyin edir, fikrini söyləmişdi. Corley'a görə, həyatda uğur qazanmağımızla vərdişlərimiz arasında səbəb-nəticə əlaqəsi var. Sadə dillə desək, vərdişlərimiz bizim uğurlu və ya uğursuz olmağımıza səbəb olur. Bəs bəzi insanlar digərlərinlə müqayisədə daha uğurlu edən vərdişlər nələrdir? Birinci fikir nə qədər maraqlı səslənsə də, həyatda uğur qazanan bütün insanların etdiyi sadə bir vərdiş olan kitab oxumaqdır. Corley'in əldə etdiyi nəticələrə görə, zəngin insanların 88% günün yarım saatini şəxsi inkişafla bağlı kitablar oxumağa həsr edir. Həmin araşdırmacı zəngin insanların əsasən 3 mövzuda kitab oxumağa meyilli olduqlarının qənaətinə gəlmişdi. Bunlar müvəffəqiyyətli insanların həyat hekayələri, fərdi özünü inkişaf kitabları və tarix kitabları idi. Həqiqətən də özünü inkişaf kitabları və uğurlu insanların həyat hekayələri bizim dünya görüşümüzü artırmaqla yanaşı, başqa insanların həyat təcrübələrini də öyrənməyimizə səbəb olur. Belə ki, onların məqsədlərinə getdikləri yollar var ki, həmin yollarda onlar bir çox səhvlər edərək bunu təcrübəyə çeviriblər. Və uğurlu insanlar öz həyat hekayələri haqda danışdıqda və ya bu barədə kitab yazdıqda özlərinin səhvlərindən çıxardıqları təcrübələri də bölüşürlər. Bu da öz növbəsində uğur qazanmaq istəyən digər insanlar üçün də əvəzsiz faydalı ola bilər. Hətta belə bir deyim də var ki, ağıllı insan öz səhvlərindən dərs çıxaran insan, daha ağıllı insan isə həm öz, həm də başqalarının səhvlərindən dərs çıxaran insandır. İkinci məqam kimi, uğurlu insanların daim özləri kimi uğurlu insanların ətrafında olmalarıdır. Corley kitabında bu barədə, sən yalnız tez-tez ünsiyyət qurduğun insanlar qədər uğurlusan yazırdı. Belə desək, yaxşı ətrafımızın olması bizim də uğurlu bir yol seçməyimizdə rol oynayır. Reallığa nəzər salsaq görərik ki, varlı insanlar özləri kimi məqsədlərinə sadiq qalan, həvəsli və ümumiyyətlə müsbət düşüncə tərzi olan adamlarla ünsiyyətdə olurlar. Misal üçün, Blue Apron şirkətinin qurucusu Matt Salzberg'in uğurlu biznes sahibi olmasında onun dostlarının da böyük rol olmuşdu. O, tələbə vaxtlarından oxuduğu universitet və işlədiyi yerlərdən özünə yaxşı bir ətraf toplamışdı. Erkən qalxmaq da uğurlu insanların əksəriyyətində olan digər bir vərdişlərdəndir. Corley araşdırması zamanı şəxsi biznesi ilə milyoner olan insanların təxminən 50%-dən çoxunun erkən oyandıqlarını öyrənmişdi. Onlar adətən işlərinə başlamazdan 3 saat əvvəl oyanırlar. Bəs əksər uğurlu insanların erkəndən qalxmasının səbəbi nədir? Ümumi götürdükdə, səhərlər dünyanın sakit və suskun olduğu bir vaxtdır və bu da işlərimizi görmək və uzunmüddətli hədəflərimiz üçün daha doğru qərarlar verə biləcəyimiz bir zamandır. Beləliklə, biz qarşımızdakı iş gününə daha motivasiyalı və daha optimist olaraq başlamış oluruq. Məsələn, Apple şirkətinin CEO-su Tim Cook hər gün səhər saat 4:30-da oyandıqdan sonra şirkətlə bağlı e-maillərinə məşğul olur. Sonra səhər saat 5-də idman etdikdən sonra iş gününə başlayır. Ancaq o bu həyat tərzində tək deyil. Həmçinin Starbucks-ın rəhbəri olan Howard Schultz da günə erkən başlayır. Məsələn, o səhər saat 6-da ofisə gəlməzdən əvvəl idmanla məşğul olur. Əslində, burdan belə bir nəticəyə gəlmək olar ki, səhər tezdən oyanmaqla yanaşı, uğurlu insanların digər bir vərdişi də daim səhər idmanı ilə məşğul olmaqdır.
Çünki idman bədənimizdə qan dövranını artırır və maddələr mübadiləsini yaxşılaşdırır. Beləliklə biz günümüzə sağlam bədən və sağlam düşüncə ilə başlamış oluruq. Məqsədlər də həmçinin zəngin insanların uğur qazanmasında öz payı olan digər bir faktordur. Bəs məqsədləri bu qədər önəmli edən nələrdir? Əvvəlcə onu qeyd etmək lazımdır ki, qarşıya qoyulan məqsədlər bizdə disiplin və motivasiya yaradır. Bu da öz növbəsində bizi psixoloji cəhətdən görəcəyimiz işlərə hazırlayır. Həmçinin təcrübələr onu göstərir ki, iddialı və konkret hədəflər qoyan iş adamları özləri üçün heç hədəfləri olmayan və ya yalnız qeyri-müəyyən hədəflər qoyanlardan daha uğurlu olurlar. Zəngin və uğurlu insanların bütün bu sadaladıqlarımız vərdişləri özündə birləşdirən ən önəmli xüsusiyyəti isə düzgün vaxt bölgüsüdür. Təsadüfi deyil ki, düzgün vaxt bölgüsü vərdişlərini öyrəndiyimiz zəngin insanların hamısında olan bir alışqanlıqdır. Çünki vaxtımızı düzgün bölüb idarə etmək yeni vərdişlərin daha da möhkəmlənməsinə gətirib çıxaracaq. Təsəvvür edin ki, siz də artıq səhər tezdən oyanmağı, kitab oxumağı qarşınıza məqsəd qoymusunuz. Lakin bunları vaxtı düzgün idarə etmədən, düzgün bölmədən etmək mümkün deyil. Yəni, bugün kitab oxuyacaqsınız, ancaq bir neçə gün sonra bəlkə də başqa bir şeyə vaxt ayırdığınızdan oxuya bilməyəcəksiniz. Beləliklə, kitab oxumaq və ya səhər tezdən oyanmaq sizdə vərdiş halını almayacaq. Çünki burada həyatımıza yeni daxil etdiyimiz alışqanlıqları davamlı şəkildə etmək tələb olunur. Ancaq düzgün vaxt bölgüsü sayəsində vurğuladığımız halları davamlı etmək sizin müsbət keyfiyyətlərinizə, yəni vərdişlərinizə çevriləcək. Və sonda onu deyə bilərik ki, müsbət vərdişləri özümüzdə formalaşdırmaq üçün davamlılıq çox önəmlidir. Yəni, bu müsbət keyfiyyətləri gündəlik həyatımızın bir hissəsinə çevirmək davamlılıq olmadan qeyri-mümkündür. Məşhur bir deyimdə deyildiyi kimi, uğur istedad və ya bəxt deyil, davamlılıqdır.